Kartereci ilə bağlı Baş Prokurorluq, Daxili İşlər Nazirliyi və Dövlət Təhlükəsizliyi Xidməti birgə məlumat yayib. Bildirilib ki, zərər çəkmiş şəxslərin, onların hüququ varislərinin və digər şəxslərin ibtidai istintaqın gedişi və nəticələri eləcə də məhkəmə qərarları ilə bağlı çoxsaylı müraciətlərə nəzər ala­nara Baş Prokurorun müvafiq sərəncamı ilə işçi qrup yaradılıb. Qeyd olunan cinayət işləri Respublika Hərbi Prokurorluğundan tələb edilib, ətraflı surətdə öyrənilib, hər bir qanuna zidd əməlin obyektiv araşdırma ması, bütün təqsirli şəxslərin məsuliyyətə cəlb olunması, cinayətlərdən ziyan çəkmiş şəxslərin pozulmuş hüquqlarının bərpası və müdafiəsi üçün zəruri tədbirlərin görülməsi məqsədi ilə dekabrın 16-sında Baş Prokurorluqda göstərilən faktlar üzrə cinayət işlərinin icraatının təzələnməsi haqqında qərarlar qəbul edilib. Cinayət işləri Baş Prokurorluğun icraatının qəbul edilməklə ibtidai estintaq Baş Prokuror tərəfindən xüsusi nəzarətə götürülüb. Prokurorluq, Daxili İşlər və Dövlət Təhlükəsizlik Orqanlarının təcrübəli və peşəkar əməkdaşlarından ibarət. İstintaq qrupları yaradılaraq ibtidai araşdırmaya prosessual rəhbərlik baş prokurorun birinci müavininə tapşırılıb. Hazırda müvafiq istintaq əməliyyat planları əsasında kompleks tədbirlər həyata keçirilir. İstintağın gedişi barədə əlavə məlumat veriləcək.